İsrail ordusu Həmasa qarşı da hərbi əməliyyatlarını davam etdirir. Qəzza və Xan Yunisə hücumları nəticəsində 22 mülki şəxs həyatını itirib, onlarla adam yaralanıb. Xəsarət alanların əksəriyyəti az yaşlıdır. Dağıntılar altında qalanların olduğu da bildirilir. Anklavın səhiyyə rəsmilərinin sözlərinə görə İsrail ordusunun hərbi əməliyyatları nəticəsində Qəzzada həlak olanlar fələstinlilərin sayı 43 mini, yaralıların sayı isə 100 mini keçib.